Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün mart ayının 2-si 2024-cü il. Buyurun baxın, 12 baş təmiz cins Romanov qoyunları satılır. 2 başı qoşdur, 10 başı boğaz Romanov qoyunlarıdır. 15-20 günə qalalayan qoyunlardır. Hamısı ağır yelin boğaz heyvanlardır. Buyurun baxın. Ünvan Göronboy rayonu. Kim almaq istəyirsə bizimlə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Təmiz cins Romanov qoyunlardır. Buyurun baxın. Real alıcılar buyursun əlaqə saxlasın. Super heyvanlardır. Maşallah olsun. Sahibi deyir 10-15-20 günə patoloğu baladan çıxan heyvanlardır. Ağır yelin boğaz heyvanlardır. Buyurun baxın, real alıcılar buyursun əlaqə saxlasın.